Ermənistan baş naziri Nikol Paşinyan Xankəndində keçirilən mitinqdə Qarabağın Ermənistanın ayrılmaz hissəsi olması barədə absurd bir fikir səsləndirib. Biz Yeni Çağ Az saytı olaraq şəhər sakinlərinin fikrini öyrəndik. Bəs biz bu vəziyyətdə nə etməliyik? Bəbər onlar qələt edir, onu deyir. Vaftarın silahla da olsa gələ Allah o torpaqları. Öyrəşiflərə özgə malını şey eləmə, qavurma. Sən öləsən, sizi elə qıracaq ki, özünüz də tam. İndi özləri də indi əziyyət çəkirlər. Acından ölürlər, ölsünlər. Qızım, bu dəqiqəli vəziyyətdir ki, biz ancaq müharibə yoluna o torpaqlar qatırıq. Başqa cür heç kim bizə torpağı vermiş. Ancaq müharibə yolu ilə. Bunun başqa çıxış yolu yoxdur. Mən belə görürüm. İrəvanda Ermənistanın torpağı olmayıb, o şola Qarabağdır. Erməni nə vaxtdan Qarabağın yiyəsi oldu. Paşinyan kimdir axı? Paşinyan uşaqdır, malçıqadır. O bizim Yaqub Məmmədov, hörmətli akademikimiz çox gözəl bir söz dedi. Dedi, biz bu siyasətin şahmatda peşqalarıyıq. Siyasət böyük bir şeydir. İndi həmin peşqanın da peşqası Paşinyandır. O kimdir ki? Bütün dünya bilir. Dünya bilərindən sonra biz gözlədik ki, dünya bilsin, cəmaat bilsin. Onlar bizi üçün nəyə edəcəklər? Heç nə. Gəlin, özümüz eləməliyik. Özümüz, prezidentimiz sağ olsun, prezidentimizin qərarı ilə, komandarlığı ilə birləşib, əgər belə razılaşmırlarsa, mübarizə, müharibə, laf mən özüm gedərəm müharibəyə. Müharibəyə gedərəm, laf vuruşaram da. Müharibəyə getməliyik. Hamımız birlikdə. Yəni, insanlar toplaşmalıdır, birləşməlidir. Yəni, buna bir son qoymaq lazımdır, mənim fikrimcə. Respublikanın apardığı həm daxili, həm xarici siyasəti hər bir vətəndaş kimi şəxsən mən də dəstəkləməliyəm. Aparılan siyasətimiz düzgündür.